Başını ağrıdan qaymoritindir. Bax, səndə burnunun sağında və solunda haymor boşluq var. Həmin o haymor boşluq çirklə dolanda başlayır başıva ağrı verməyə, gözüvü qızardır, üzvü şişirdir, burnundan seli yaxmağa başlayır ya da burnun tutulur, qətiyyən nəfəs ala bilmirsən. İşığa və səsə qarşı həssaslıq yaranır səndə. Səs gələndə elə bilirsən ki, həmin səs başının içindən, beynindən gəlir. Haymoriti müalicə etmək üçün bir neçə spreylərdən istifadə edirsən, amma onlar da düz əməlli kömək eləmir. Çünki həmin spreylər sadəcə burun açmaq üçündür. Qaymorit, yəni haymorit müalicə etmək üçün deyil. Bəs necə etməlisən? Bu haymoritdən necə qurtula bilərsən? Ekrandakı ürəyi qızart, videonu aşağıdan kayd elə və mənə diqqətlə qulaq as. Yaxınlaşırsan aptekə Sinisol Majoron sprey alırsan. Bu Sinisol Majoron sprey istifadə edildiyi zaman tək burnu açmaqla qalmır. Eləcə də haymoritin əsas səbəbi olan haymor boşluqları, iltihabın aradan qaldırır. Bunu necə eləyir? Sən bu spreyi hər dəfə istifadə etdiyin zaman haymor boşluqlara daxil olaraq oradakı əsas problem olan iltihabı yuyur, təmizləyir, gətirir. Bir neçə istifadədən sonra, bir müddət istifadədən sonra səni tamamilə qaymoritdən və onun əlamətlərindən qurtarır. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, Sinisol Majoron spreyi zakas verib, köməkli göstərib. Həm aptekə, həm də sizə gətirsinlər. Bu cür faydalı videoların davamı üçün profilin üzərindəki üstəgələ işarəsinə toxunun ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.